Bir döyüş düşünün. Möhkəm bir qalanız və sərhəddə nəzarət etmək üçün vəzifələndirilmiş əsgərləriniz var. Düşməni izləyən əsgər, sərhəddə nəzarət etmək ilə vəzifəli olan şəxs başqa bir lazımsız işlə məşğul olduğunda ordunun gücü və qalanın heybətli görünüşü elə də önəmli olmur. Çünki o əsgər məsuliyyətsizlik ucbatından bütün ordunu riskə atmış olur. Bütün strateji nöqtələr risk altına girəcək və bu xüsusi vəzifəni yerinə yetirən əsgər və ya əsgərlər də daxil olmaqla hər şey bir anda müdafiəsiz vəziyyətdə qalacaq. Əgər düşmənin hərəkətlərinə nəzarət etməli olan bu əsgərlər qalanı və mövqeyini tərk edərsə, deməli hər kəs risk altındadır. Buna misal olaraq Uhud döyüşünü göstərə bilərik. Bu döyüşdə digər bir tərəfdən düşmənin yaxınlaşıb-yaxınlaşmadığını izləmək üçün təpədə saxlanılan sadəcə 50 nəfər oxçu var idi. Yəni az sayda insan və ya ordunun kiçik bir hissəsi. Və həmin qrup diqqətli olmasaydı, bütün ordu müdafiəsiz vəziyyətdə qalacaqdı. Və bizim üçün ən təhlükəli şeylərdən biri də vaxtımız olmadığı üçün, işlərimiz çox olduğu üçün, yorğun olduğumuz üçün, başqaları bizim yaxşı işlər gördüyümüzü dediyi üçün, yaxşı işlər gördüyümüzü zənn etməyimiz, yəni, yəqin ki, doğru yoldayam, Allahı razı edirəm düşüncəsinə qapılmağımızdır. Allah Teala Kəhf surəsi 103 və 104-cü ayələrdə deyir ki, de, sizə əməlləri baxımından ən çox ziyana uğrayanlar barəsində xəbər verinmi? O kəslər haqqında ki, onların dünya həyatındakı səyləri boşa çıxmışdır. Çünki onlar özlüyündə yaxşı işlər gördükləri gümanında idilər. Allah bu ayədə ziyana uğrayanlardan bəhs edir. Yaxşı işlər gördüyünü düşünərək tamamilə ziyana uğrayan insanlar. Niyə? Çünki işləri çoxdur, yorğundular və ya vaxtları yoxdur. Etdikləri bütün işlər gözlərinə yaxşı görünür. Lakin əməllərində yanlış yola düşmüş vəziyyətdədirlər. Və buna görə də qiyamət günü gətirdikləri yaxşı əməllər onlara əslində heç bir fayda verməyəcək. Yəni, deyəsən, yaxşı işlər görürəm düşüncəsinə qapılmaq böyük bir problemdir. Çünki çətinliklə etdiyin hər hansı bir şey sənə mütləq fayda verəcək deyə bir qayda yoxdur. İbn Qayyim Rahiməhullah bir sözündə ixlassız əməllərdən bəhs edir. Səmimiyyətlə edilməyən əməllərdən. Bu çox önəmli bir məsələdir. Sadəcə qəbul edilən əməllərinizə əmin olmamalısınız. Eyni zamanda Allaha qovuşana, yəni dünyanızı dəyişənə qədər bu xeyirli əməllərinizə davam etmək lazımdır. Çünki sənin sonunda etdiklərin müqəddəratını təyin edəcək. İbn Qayyim Rəhiməhullah ixlassız əməllər haqqında danışanda su qabı dolu olan birini misal verir. Səhrada olduğunuzu düşünün və su qabınız çör-çöplə doludur. Sizin üçün yük olsa da, günün sonunda uzun müddət daşıyıb bir damla su içmək istədiyinizdə, onu daşıdığınız üçün su qabı ağırdır, yəqin içində mənə lazım olan qədər su var deyə düşünürsünüz. Susadığım zaman bir qurtum alaram deyirsiniz. Amma sonra uzun müddətdir daşıdığınız bu qabı açıb baxdığınız zaman, üstünüzə tökülən çör-çöpdən başqa heç bir şey görmürsünüz. Yəni sizə heç bir faydası olmur. Çünki bu qabın içində nə var deyə açıb baxmamısınız. Sadəcə yorğunsuz, yaxşı işlər etdiyinizi düşünürsüz deyə elə olduğunu sanmayın. Açıq demək lazımdırsa, ixlas və səmimiyyətiniz haqqında yaxşı düşüncədə olmayın. İşin başında ixlaslı olsanız belə, o ixlası itirmək olduqca asandır. Yəni, sadəcə həyatınızın bir yerində ixlaslı olduğunuz üçün, Allahla indiki əlaqəniz ixlaslı və yaxşıdır deyə həmişə belə olacağı düşüncəsində olmayın. Hazırlıqsız tutula bilər və yol boyu yolunuzu azıb hələ də doğru yolda olduğunuzu zənn edə bilərsiniz. Buna görə də həmişə özünü sorğulamaq, həmişə əməllərini analiz etmək çox vacibdir. Hər ikisinin məqsədi ixlaslı olmaqdan, bununla bərabər istiqamətin Rasulullah sallallahu aleyhi və səlləmin sünnəsinə və təqva sahibi sələfə uyğun olduğundan əmin olmaqdır. Bir sözlə, siğortalı olduğunuzdan, əməllərinizin qaydasında olduğundan əsla əmin olmayın. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.